بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. نتكلم الآن عن نواقض الوضوء. بسم الله، والصلاة والسلام على رسول الله. هذا بس طهارتنا بوزغوتشي امين الله تغرلوك سوزليمس. الخارج من السبيلين مطلقا، الخارج من القبل والدبر، كل خارج من القبل او الدبر من الرجل او المرأة هو ناقض الوضوء. هر قندق алдынкы әврәт яки кендики әврәттен чыккан нәрсә таһаратын бузды. Мәйли әрнең буламды яки аялның буламды. Һәм шундыйкла кан буламды. Әр-рих ял буламды. Әд-дуд яки бер курт буламды. Әл-хаса яки ташлады бер нәрсә буламды. Әл-мәни яки мәни буламды. Әл-мәзи яки мәзи буламды. Әл-вади яки әл-вади буламды. Нәм. كل خارج من القبل او من الدبر هو ناقض للوضوء. هر قندق ادمنا الارض ترابتن ياكي كاين ترابتن شقن ناسا طهارتن بوزلو. نعم، زوال العقل، اذا زال العقل بنوم او اغماء او سكر يشرب خمر او جنون. هم شو دخل طهارتن بوزلغان يعني بر امل اقلن كيتشي يعني ما الى ادم ويقب uxlab qalamdı, ya ki məsələn hoşunu yoxdub qoyamdı, ya ki məsbub qalamdı. Musa həmmə işlə taharətini buzudu. Hələ nuas naqidul vudu. Əgər adam azraq mögdəb qalsa bu taharətini sundıramdı, sundurmamdı. Əgər kan la yadri an nafsi annu kharaj minhu rih aw la fa hada intaqad vudu. Əgər kan yadri an nafsi annu ja'a shay min an nas lakin huwa yash'ur bi nafsi annahu lam yakhruj minhu shay fa vudu sahih. Əgər məsələn adam mögdəb qılıb özünün içindən, yəni özünün heç nəsindən çıxmağanlığını bilib tuğan bolsa, o vaxtı da taharəti buzulmaydı. Amma əgər də özünün bir nəsə çıxdımı, çıxmadımı bilməyən qalsa, o vaxtı da onun taharəti buzulub getdi. Akıl ləhməl cəzur, akıl ləhməl ibn. Şunlaqla taharətini buzduğan amillərdən birisi, tövgünün göçünü yiyiş. Fə ilə akıl ləhməl ibn intəqad olu. Əgər adam tövgünün göçünü yiyisə, onun taharəti buzuldu. Əl-riddə, ənəl-İslam, nəsr-ı Həm şunaqla İslam dindin mürtəd bulub çıxıb gitişi, Allah Taala bizni özü saxlasın, bu mütəharətin buzudu. İlə məssəd zəkər yüstəhəb ləhun yətəvabda. Əgər də ədəm özünün zəkirini qolu bilən tutqan bolsa, onunla taharətin yığlaş müstəhəb buludu. Əmmə məssəl mər'a əssəhih və Allahu ələm ənəv lən təqadudu. Amma əyal kişini tutuş, taharətin buzandı, buzmandı deyən məsələ kəsək, doğru olub hesablandığını Allah özü yaxşılıq bilgi ki, taharət buzulmaydı. Vallahu ələm. Allah yaxşı bilgi üçün. Naam.